sen acaba kim? Bunu diyen Azerbaycan halkının nümayendesidir ya Rusya vekilidir? Əziz dostlar, mən hesab eləm ki... Sakit olun, cənablar, sakit! Son iclasında mən o çıxışını çox təqdir edirəm. Hamısı aprelin ikisində Ağdamda olacaq. Bu mudur vətənpərvərlik? Böyle mi danışır bir cumhuriyet üzvü? Böyle mi söylər bir xalq nümayəndəsi? Efendiler, mən burada bir Azərbaycan məclisi məbusan üzvü deyil, bir Rusya vəkilinin, bir Rusya agentinin sözünü eşidirəm. Bəli, Rusya agentinin. Eğer siz məni inandırsaq ki, hakimiyyət sizin əlinizə keçdiyi təqdirdə burada bir Azərbaycan Türk hökuməti təşkil edəcəksiniz, o zaman biz sizinlə danışa bilərdik. Fəqət siz həqiqi istiqlaliyyətçi deyil, suiqəst hazırlayan isyancısınız. Hak ve hüquqdan danışmaq əvəzinə burada bizi təhdid edirsiniz ki, eğer hakimiyyəti bizə verməsəz, dalınızda böyük Rusiya, onun böyük qırmızı ordusu dayanır. Bizi böyle mi qorxudursunuz? Bolşeviklərin, sosialistlərin bir hissəsi də Azərbaycan parlamentində fəaliyyət göstərirdilər. Onlar açıq-aşkar Qarabağ məsələsini həll edəcək. Yoxsa Qarabağ məsələsi adıyla gəlib bizi çeynəyəcək. Əgər Əl-Heydər Qarayev kaprizi ilə olanlar bura gələcəklərsə, onda onlar bizə dost deyil, düşməndirlər. Bugün bizim nicatımız onda mıdır ki, hökuməti Əl-Heydər Qarayev kimlərə təslim edək? Bugünkü məsələ budur ki, Qarabağda asirlər bizə üsyan qaldırdılar. Həqiqi bir millətpərvər olursaq, əldə silah ora getməli. Bugün bundan başqa məsələ ola bilməz. Dostlar, mən Heydər Əliyevlə Rəsulzadənin çox böyük oxşar cəhətlərini görə bilərəm və düşüncə təfəkkür baxımından və Heydər Əliyevin vaxtı ilə bu Naxçıvan Muxtar Respublikasının Ali Məclisin sədri olduğu dövrdə onun istiqlaliyyət uğrundakı bir çıxışı var idi. Mən istəyərdim onu yayınlayım orada. 91. il iyulun 19-unda Komünist Partiyası sıralarını tərk etdi. Biz artık Sovet İmperiyası'nın Komünist Partiyası'nın dağılmasının şahidiyiz. Bu dövrde bizim Respublikamızın Azerbaycan halkının vəziyyəti daha çətin, daha ağırdır. Bunun əsas səbəbi Respublikada hökm sürən Azerbaycan Komünist Partiyasının diktatura rejiminin mürtəcə siyasəti və bıraktığı kobud və bağışlanılmaz səhvlər. Mən çox xahiş edirəm ki, Rusiyada hər bir deputatın öz sözünü deməyə hüququndan məhrum edir. Belə siyasətin nəticəsində Respublikanın komünist rəhbərliyi 19-22-ci ilin 22-sində ölkədə olmuş dövlət çevrilişini fövqəladə vəziyyət dövlət komitəsinin fəaliyyətini faktiki olaraq bəyənmiş və beləliklə də Azərbaycan xalqını çox pis vəziyyətə qoyub. Bu halda erməni millətçiləri tam çevikcəsinə istifadə etmiş, bizim Respublikaya qarşı hərbi əməliyyatı, siyasi təbliğatı güçləndirmişdir. İndi biz bu günləri bizim Respublikamızın həyatında ən bir çətin dövrdə çıxış yolu tapmalıyıq. Halka birlik yaratmaq üçün Komünist Azərbaycan Komünist Partiyası dərhal başlayacaq.
istisnalı değil. Bu Sovyet Komünist Partisi'nin tercih istatisi, Sovyet Komünist Partisi sağlamış ve Azerbaycan Komünist Partisi toplamak ve bu kurultayla halletmek bu meselenin uzadı. Yine bu Komünist Partisi'nin müdahalelerinden istifade etmek değerini gösterir. Bunlar hiç razı olmaz ki olmaz. Azerbaycan Komünist Partisi'nin bütün strukturaları nerede olmalı? Azerbaycan Komünist Partisi'nin nakvat organlarının işinde yapmalı ve Azerbaycan Komünist Partisi'nin merkezi komitesinin her bir kurta ile emektaşlık edip etmemesi meselesi ayrılaştırılmalı. Bunun için parlament komite yaratmalıdır. Toparlar Duhan'ın mentikli bir daha hər birinizə təşəkkür edirəm. Çox sağ olun dinlədiyinizə görə. Bir daha mən qeyd etmək istəyirəm ki, Azərbaycanda qanunun ali prinsipi, konstitusiyanın ali prinsiplərini kim pozursa və kim buna qarşı mübarizə aparırlarsa, kim olursanız olun, hansı cəhbədə olursunuz, iqtidar ya müxalif cəhbədə. Biz bu riyadımızı bildirəcəyik və tənqidlərimizi bildirəcəyik. Və Qabil Məmmədov özü yığışdır. Azərbaycanda heç kəsə ixtiyar verilmir ki, qanundan kənar mübarizəni insanlara təşviq eləyib, onları qurbanlara çevirəsən, qəssaba çevirəsən, qəssablıqla məşğulsan. Sən o 26 Bakı komissarların dili ilə danışırsan, xalqı təhqir edirsən, dövlətimizin başçısını təhqir edirsən, parlamentdə əyləşən deputatları təhqir edirsən, sən kimsən təhqir edirsən, sən kimsən xalqın iradəsi ilə seçilmiş prezidenti və parlamentin deputatlarını təhqir edirsən, sən kimsən? Ona görə də bu bizim cümhuriyyətimizə, cümhuriyyət dəyərlərimizə ziddir və cümhuriyyətimizin prinsiplərinə ziddir, konstitusiyamıza ziddir və Qabil Məmmədov, konstitusiyanı aç oxu, harada yazılıb ki, xalqın iradəsinə zidd şəkildə hərbi bürokratiya, hərbi junta hakimiyyəti zəbt eləyib, demokratiya bərqərar eləyib. 92-ci il 15 may cinayətdir. 93-cü il 4 iyun qiyamı cinayətdir. 94-cü il oktyabr hadisəsi cinayətdir. 95-ci il mart hadisəsi cinayətdir. 1920-ci il 28 aprel cinayətdir. Hansı birini deyim? 37-ci il güllələnməsi cinayətdir. Azərbaycan xalqının ziyalılarını öldürmək elə Azərbaycan dövlətinin özünə xəyanətdir. Ona görə də mən bir daha qeyd etmək istəyirəm. Milli Fədali Hərəkatı olaraq biz bu məsələlərə hər zaman cavabımızı verəcəyik. Səsivi kəs, otur yerində. Heç kəsi təhqir eləmə. Təhqir dilindən danışma. Və utancından hələ də Məhəmməd Əmir Rəsulzadənən, Əbülfəz Elçibəydən danışır. Utanmazlığa bax. İndi də qorxusundan o şəkilləri yığışdırıblar. Tənqid eləyəndən sonra yığışdırıblar.
riyakarlıq eləmə. Gəl Azərbaycana, kişi kimi mərdcəsinə, gəl burada döyüş. Seçkiyə qatıl, qeyri-hükumət təşkilat nümayəndəsi kimi, gəl seçkilərdə iştirak elə, seçkilərdə xalqın səsini al, qalib gəl, biz də sizin əlinizi sıxaq. Mən başqa cür siyasi mübarizə təlimuram. Konstitusiyadan kənar, vətəndaşın xalqın iradəsinə zid mübarizə çağırış eləyənlərə mən sadəcə deyirəm ki, cahilsiz və inqilaba ehtiyacımız yoxdur. Bu xalq 1918-ci ilin 28 mayda inqilab eləyib, 1991-ci il 18 oktyabrda inqilab eləyib, bu xalq müstəqilliyinə qovuşub. Artıq başqa inqilaba ehtiyacı yoxdur. Azadlıq istifaya çağırmağa ehtiyacı yoxdur. Beləz dostlar, hər birinizə təşəkkür edirəm. Sağ olun, atamız var olsun deyirəm. Salamat qalın.